Salam, hörmətli YouTube kanalı izləyicilərimiz. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdır. Mənzilimiz 10 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Super təmir olunub, pol parketlidir. Girərkən sağda belə bir dəhliz gördüyünüz kimi. Mənzil 3 otaqdan ibarətdir. Hər üç otağında pəncərəsi var. Bura mənzilin mətbəxidir. Gördüyünüz kimi kifayət qədər genişdir. Yüksək səviyyədə remont olunub. Eyvanı da var. Qaz xətti çəkilib. Kombi xəttləri çəkilib. Mənzilin yataq otağı. Çox yüksək səviyyədə remont olunub. Radiatorlar çəkilib. Sadəcə kombi aparatı quraşdırma qalıb. Mənzilin ikinci yataq otağı. Gördüyünüz kimi hər otağa pəncərə düşür və radiatorlar quraşdırılıb. Qeyd etdiyim kimi mənzil pol parketdir. Təzə remontdan çıxıb, təmirdən sonra yaşayış olmayıb mənzildə. Mənzilin üçüncü otağı. Çox gözəl remont olunub. Bura isə mənzilin sanitar qovşağı. Şu kabinası da var. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olmağı unutmayın.